Yazıçı və mentor Jim Quick insanların getdikcə daha çox istifadə etdiyi ağıllı cihazların onları ağılsızlaşdırdığını iddia edir. Qadjetlər insanlar üçün xarici məlumat bazasına çevrilib və onlar artıq öz yaddaşlarından istifadə eləmir. Onun fikrincə, kompüter və telefon qarşısında nə qədər çox vaxt keçirsəniz, Alzheimer xəstəliyi və demensiyanın erkən başlama riski bir o qədər yüksəkdir. Quick bildirir ki, dünyada aparılan bir çox araşdırmalar sübut edib ki, insanların yaddaşlarından istifadə etmədikdə ağıl zəifliyi yaranır. Artıq bu hala da rəsmi ad verilib, rəqamsal demensiya. Bu nasazlığı necə tanımaq olar? Sadə zehni əməliyyatları edə bilmirsinizsə, məsələn, vurma cədvəlini xatırlamırsınızsa, bir şeyə fikir cəmləməyə çətinlik çəkirsinizsə, qısa videolardan başqa heç nə izləyə bilmirsinizsə, görməli vacib işi unudub xatırlaya bilmirsinizsə, deməli narahat olmağa əsas var. Bu, insanın daim nədənsə, məsələn, mesajlara və sosial şəbəkələrə diqqətini yayındırmağa alışması ilə bağlıdır. Bundan əlavə, rəqamsal demensiyadan əziyyət çəkən insanların yaddaşı daha zəif olur.